A dar baycan A dar baycan Ey tamam məmlənə dönşən vətənin Ey tamam məmlənə dönşən vətənin 104 il bundan əvvəl 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması Ölkəmizin həyatına böyük tarix hadisə kimi daxil oldu. Müstəqil, azad, demokratik respublika qurmaq məqsədini qarşıya qoyan Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 illik fəaliyyəti dövründə xalqın milli mənli şuurunu özünə qaytardı. 1918-ci il may 28-də qəbul edilən istقلال bəyanaməsindən də göründüyü kimi, Bu möhtəşəm tarix xalqımızın müstəqilliyini daha da gücləndirdi. Azərbaycanın iç parlamenti və hökuməti, dövlət aparatı təşkil edildi. Ölkənin sərhədləri müəyyənləşdirildi. Bayrağı, himni və gerbi yaradıldı. Ana dili dövlət dili elan edildi. Ordu quruculuğu sayəsində ciddi tədbirlər həyata keçirildi. Maarif və mədəniyyətin inkişafına Xüsusi diqqət yetirildi. Azərbaycan İlkin Universiteti təsəssündü. Azərbaycan Xalq Cümhuriyyəti bütün ölkə vətəndaşlarına ən hüquqlar verərək irqi, milli, dini, sinfi bərabərsizliyi ortadan qaldırdı. Sən bizimsən, bizimsən. Durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan. Sən bizimsən, bizimsən, qurduqsa bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Nə xoş mənə ki, altında Məmməd Əmin Rəsulzadə imzası olan bir ölkədə yaşayıram. Azərbaycanımızı yaradanlar daim ürəyimizdə yaşayacaqlar. Biz də hər zaman sənin azadlığın və müstəqilliyin uğrunda mübarizə aparmağa hazırıq. Cumhuriyet günümüz mübarek